insanların keçməklə xalqın qəhrəmanlıq dastanını, azadlığını canı ilə qazanıb, qanı ilə yazanlardır şəhidlər. Şəhidlər bizim kədərimiz, ürək ağımızdır. Həm də qürurumuz, fəxrimizdir. Ağdaş biz səhifəsi bu gün də daha bir ağdaşlı şəhidimizi sizlərə tanıdır. Vəliyev Sadiq Ayazoğlu. Vəliyev Sadiq 2001-ci il 18 fevral Ağdaş rayon Xusruf kəndində anadan olub. Orta məktəbi Xusruf kənd İlqar Ələsgərov adına tam orta məktəbində oxumuşdu. Uşaqlıq illərindən ən böyük istəyi hərbçi olmaq imiş. Hətta hərbini o qədər sevib ki, o 8-ci sinifdə orta məktəbi yarımçıq qoyaraq Naxçıvanski hərbi məktəbə sənət verir. Lakin qəbul olmur. Yenidən Xusruf kənd orta məktəbinə qayıdaraq təhsilini davam etdirir. Məktəbi bitirir və nəhayət 2019-cu ildə hərbi xidmətə yollanır. 27 sentyabr 2020-ci ildə başlayan Vətən müharibəsinin iştirakçısı Sadiq Füzuli rayonunun müdafiəsində rəşadətlə vuruşub. Cəsur kəşfiyyatçı olub. Oktyabrın 2-sində hərbi xidmətdən təxris olunmalı idi. Atası onun qayıdacağı gün üçün qurbanlığını danmışdı. Çox təəssüf ki, qismət olmadı. Oktyabrın 5-sində hətta təbiət də sanki ağlayırdı. Sadiqi son mənzilə yola salanda. Sil göz yaşlarını şəhid anası. Sanma şəhid gülün solmağa gedib. Bir ana övladı ata balası. Bir xalqın övladı olmağa gedib. Sadiq öz qanı ilə tarix yazdı. Adı kimi xalqına, devlətinə, millətinə sadiq bir gənc idi. Sadiq oxuduğu məktəbin adını daşıyan şəhid İlqarın ruhuna sadiqliyini subretdi. O da vətən yolunda canlı fəda etdi. Son dərəcə saf, səmimi fədakar olduğunu hamı bilirdi. Bu ağır içki hər kəsi sarsıtdı. Bu evin tək oğlu olub. Bir bacının tək qardaşı idi. Sadiq şəhidlik zirvəsinə yüksələrək atasının ocağını, işığını söndürdü. İndi o evdə atasına dayaq, bacısına arxa olan, anasına nəfəs verən şəhid Sadiqin ruhu yaşayır. Allah doğmalarına, Sadiq sevənlərə böyük səbir dözüm versin. Allah bütün şəhidlərimizə rəhmət etsin.